Nizami Gəncəvi. Ey dost, mənim dərdim böyük dastan, oxu, dərmanım ol, ey dost. Canım yarə, günüm qarə, sökülmüş danım ol, ey dost. Önündə mən kəmər bəstə, nə əmr etsən gözüm üstə, nigarımsan, canım istə, qulam, sultanım ol, ey dost. Səbuhim ol salıb yadə, qanımdan dolu albadə. Desəm nəğmə oxu bir də, ahım, əfqanım ol, ey dost. Gələr bayram, vüsal qıysan, de, harda qaldı bəs qurban. Biraz rəhm eylə, ver fərman, de ki qurbanım ol, ey dost. Məgər hicran çəkən yarı sevindirməzmi dildarı? Yolumdan yığ tikanları, gülüm, reyhanım ol, ey dost. Nizami bir ürək, kövrək, arar yarı tamaşa tək. Barı bir dəm gəlib baş çək, mühim, mehmanım ol, ey dost.